Avpark yaşayış kompleksində işlər gördüyünüz kimi kompleks şəkildə həyata keçirilir. Yəni təkcə tikinti oldu, bitdi, bina təhvil verildi, işi ilə bitmir. Çünki ərazidə işlər yekunlaşdıqdan sonra, tikinti işləri başa çatdıqdan sonra ərazinin səliqə səhmana salınması və yol boyu, küçə boyu ərazilərin asfaltlanması işləri aparılır. Və xatirinizdədirsə, biz bir neçə gün bundan öncə sizlərə 21 sayı küçədə böyük asfalt işlərinin görülməsindən xəbər verdik və həmin ərazi 21 sayı küçə tam binalar üzrə asfaltlandı. İndi növbətdə belə bir hal 13 sayı küçə üzrə ərazidə həyata keçirildi və gördüyünüz kimi bu küçədə bütün asfalt işləri tam olaraq yekunlaşıb. Öz gözlərinizdən görə bilərsiniz, tam küçənin əvvəlindən, tam küçənin axırına dək işlər həyata keçirilib və sonda da texnikalar işi bitirərək artıq təhvil veriblər və növbəti küçələr üzrə işi başlamaq üçün. Və bir də əlavə edeyim ki, bura 13 sayı küçənin ərazisi gedir, bura isə məhz 12, qarşıdakı isə 11 sayılı küçələr üzrə ərazidir və burada isə artıq sabahdan asfalt işlərinə başlanılacaq, çünki gözünüzdən görürsünüz ki, asfalt işlərinin başlanması üçün hazırlıq işləri görülür burada. Astar işləri aparılıb və sabahdan isə həmin bu sadaladığım küçələr üzrə də asfalt işləri aparılacaq. Və bu hazırda olan informasiyada, bəs görəsən, bütün digər ərazilər üzrə işlər necə gedəcək və burada səliqə səhman necə yaradılacaq, hansı ərazilərdə son, məhz 11-12-dən sonra digər asfalt olunan ərazilər hansılar olacaq, bu məsələləri öyrənmək üçün bizə Afinşad MMC-nin baş mühəndisi Ətən müəllim köməkli göstərəcək. Ətən müəllim də hələ bizim yanımıza da sağ olsun, bütün tikinti xəbərlərində bizimlədir. Ətən müəllim, bir də xoş gördük, sizi salamlayırıq. İlk öncə bu gözəl mənzərəyə görə çox sevinirik və təbrik edirik ki, belə bir hallar artıq genişlənir və səliqə səhman işləri binalar üzrə təhvil veriləndən sonra belə bir mənzərə yaradılır və biz indi 13 sayı küçənin ərazisində istəyirdik ki, informasiyaları sizdən alaq, bu küçədə işlə yekunlaşandan sonra 11-12 və bunun ardıcıllığı necə olacaq? Rüfət mənim, gördüyünüz kimi asfalt həm qalınlığı normalara uyğundur, iki qatdır, astar və üz vurulmuşdur, sonra siz özünüz qeyd elədiyiniz kimi 12-ci küçədə 8 tonluq vibrak katoklarla toxazlanıb, yer ərazi hazırlanıb, sabaha inşallah asfalt işlərinə başlanılacaq orada. Eləcə də 11-ci küçədə bu yaxın günlərdə, yəni 12-ci küçə qutarandan sonra, tamamlanandan sonra 11-ci küçənin asfalt işləri görüləcək. Çünki kanalizasiya xəttləri çəkilib, hamısı qoşulub, mərkəzi kanalizasiya sisteminə qoşulub və asfalt vurulması işlərinə tam hazırıq. Növbəti proses 11-12-dən sonra harada olacaq bu asfalt işləri? Növbəti proses 13-cü küçəyə çıxan VIP rezidensiya binalarımızın, bizdən arxa tərəfdədir, VIP rezidensiya deyilən binalarımızın həyətinin asfalt işləri olacaq. Çünki o biri küçədə, 10-cu küçədə asfalt vurulub. Və qalıb indi VIP-nin həyəti və VIP-nin həyətində də kanalizasiya sistemləri, indi baxa da bilərsiniz, zirzəmi mərtəbələrindən kanalizasiya sistemləri çıxarılır, mərkəzi sistemə qoşulur və ondan sonra asfalt işlərinə başlanılacaq. Maşallah. Və həmin sakinlər də görürlər ki, burada necə bir səliqə səhman və sistemli işlər aparılır. Siz də xatırlatdığınız kimi kanalizasiya işləri tam yekunlaşmalıdır ki, bir də asfalt olunan ərazi, bir də qaz olmasın. O işlər tam yekunlaşandan sonra asfalt işlərini görülür ki, yəni iş bir dəfə görülsün və keyfiyyətli olsun və bu da onun nəticəsidir ki, ərazilər üzrə, binalar üzrə, küçələr üzrə, kanalizasiya xətlərini, su işləri yekunlaşdıqdan sonra ərazi tam olaraq asfaltlanır. Və burada yaşayan sakinlər artıq bilin ki, və burada yaşamağa artıq tikintiləri başa çatan binalar üzrə ev alan sakinlər bilirsinlər ki, burada toz torpaqdan heç nədən söhbət gedəməz, çünki ərazi tam olaraq gözəl mənzərənin bəxş edir və gözəl səliqə səhmanı bəxş edir və hər bir bina üzrə gələ-gələ təhvil verilən binalarda yaranan səliqə səhmanı, o kiçik park əraziləri görmək bizim üçün də çox xoşdur. Və daha bir xoş əlamət odur ki, burada vurulan asfaltlar çox keyfiyyətli və iki qatdır və qatın qalınlığını da mən sizə qısa olaraq da göstərə bilərəm. Necə ki, böyük həcmdə qat vurulur və bu qat da
artıq ondan xəbər verir ki, sırf asfaltın iki qatlığı və daha dözümlü, daha davamlığını təmin edir. Belə, çox sevindik və burada daha bir məlumatı sizlərə də çatmış olduq. 13 sakinə üzrə ev alan sakinlər bilin ki, əraziniz tam olaraq asfaltlanıb. Həttəm Əlim, sizə dərin təşəkkürümüzü bildiririk. İnşallah növbəti tikinti və belə bir önəmli xəbərlərdə görüşər inşallah. Minnətdarıq. Belə, əziz AFTV izləyiciləri, inşallah biz tikintilərlə bağlı söhbətlərimizi və məlumatlarımızı sizlərə mütəmadi olaraq çatdıracağıq. İndi növbəti binalar üzrə biz çəkilişlərimizi davam etdirək.